Qəfildən baş verən çəkələmə beyində patoloji halın meydana çıxmasını bildirir. Qəfildən nitqin tutulması və sinədə ağrı hissi baş verərsə, bu ciddi ürək xəstəliyinin olmasının əlamətidir. Barmaqlar. Barmaqların başının şişkinləşməsi nəfəs yollarında xəstəliklərin olmasını bildirir. Barmaq falangalarının sonunun uç hissələrində dərin dizgilərin olması hipertiroz və ya şəkərli diabet xəstəliyinin əlamətidir. Oynaqlar. Oynaqların əyilməsi artroz və podaqranın əlaməti hesab edilir. Oynaqlarda qızartıların olması isə poliartrin və ya revmatizmanın əlamətləri sayılır. Dırnaqlar. Dırnaqların yetərincə uzana bilməməsi və ya sınması orqanizmdə vitaminin çatışmamazlığının əlamətidir. Göyərmiş dırnaqlar ürək xəstəliklərinin əlaməti hesab edilir. Sarı dırnaqlar isə qara ciyər və öt kisəsində xəstəliklərin olmasının göstəricisidir. Dırnaqların açıq yaşlı rəngdə olması infeksiya xəstəliklərinin əlamətidir. Rəngsiz, sığallı və parlaq dırnaqları qan xəstəliklərinin əlamətləri hesab edilir. Bir barmaqda bir neçə ağ ləkənin olması ürək xəstəliyinin göstəricisidir. Dırnaqla uzun dizgilərin olması orqanizmdə sink və dəmirin çatışmamazlığının göstəricisidir. Dırnaqlarda eninə zolaqların olması isə əqli və ya fiziki cəhətdən zəif olmanın əlaməti hesab edilir. Qalın və quru dırnaqlar kalsium çatışmamazlığının, parlaq, çəhrayı rəng isə B12 vitamininin çatışmamazlığını bildirir. Mütəxəssislər yuxarıda sadanın əhəmiyyətlərdən birinin belə sizdə olduğu halda mütləq həkimə müraciət etmənizi məsləhət bilir. Çünki bu sizə gələcəkdə baş verəcək ciddi xəstəliklərin qarşısını almaqda kömək edir.